Oktyabrın 21-i gün ərzində və 22-sinə keçən gecə cəbhənin Ağdərə, Ağdam, Füzuli, Cəbrayıl və Zəngilan Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivliyi ilə davam edib. Düşmən müdafiə mövqələrimizi atıcı silahlar, minatanlar və toplardan atəşə tutub. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb. Azərbaycan ordusunun keçirdiyi əməliyyat nəticəsində cəbhənin Qubadlı istiqamətində Ermənistan silahlı qüvvələrinin müdafiə olunan bölmələri şəxsi heyət və hərbi texnikada itki verərək vacib yüksəklik və bir sıra mövqələrdən geri çəkilməyə məcbur edilib. Ermənistan silahlı qüvvələrinin cəbhənin Xocavənd istiqamətində mövqə tutan 155-ci artilleriya alayının D-22 bateriyasının şəxsi heyəti arasında çoxlu sayda yaralanan var. Onların təxliyəsi üçün nəqliyyat vasitəsinin çatışmazlığı və yolların bağlı olması məlum olub. Hadrut qəsəbəsindən şimalda yerləşən düşmənin artilleriya bölmələrinə yeni gətirilmiş könüllülər atəş mövqələrini tərk edərək qaçıb. Ağdər istiqamətində yerləşən 5-ci dağıtıcı alayı müdafiə sahəsinə endirilən artilleriya zərbələri nəticəsində düşmən ölən və yaralanan olmaqla çoxlu sayda itki verib. Alayın 3-cü taborunun komandiri Robert Hamburg Samyan itkin düşüb. Taborun qərargah rəisi isə məhv edilib. Yeraltı sığınacağın sıradan çıxarılması nəticəsində düşmənin şəxsi heyəti arasında xeyli itki olub. 543-cü alayın müdafiə sahəsinə vurulan atəş zərəri nəticəsində şəxsi heyət arasında xeyli itki var. Alay komandiri yaralanıb, onun müavini tabor komandiri Araik Huvakimyan, onun müavinləri Minatan bateriyası və bölüyünün komandirləri məhv edilib. 1-ci taborun bir bölüyünün şəxsiyyəti döyüşə girməkdən imtina edib. Hazırda bütün cəbhə boyu döyüşlər davam edir. Qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir.